Zəngilanın Ağalı kəndinin sakinlərinin dövlət xidmətlərinə əl çatanlığının təmin edilməsi məqsədilə mühüm layihələr həyata keçirilir. Kənddə yaradılan dövlət xidmətləri mərkəzi və səyyar avtobus sakinlərin işini daha da asanlaşdırmağa hesablanıb. Dövlət xidmətləri mərkəzinin yaradılmasının və səyyar asan xidmətin həyata keçirilməsinin əsas məqsədi dövlət xidmətlərini vətəndaşlara daha rahat, yeni və innovativ üsullarla təqdim edilməsi, vətəndaşlar üçün əl çatanlığın təmini və vətəndaş məmnunluğuna nail olunmasıdır. Mərkəzdə asan xidmət əməkdaşı vətəndaşlara müəyyən onlayn xidmətlər üzrə yerində kömək edir. Digər növ xidmətlər üzrə isə müraciətlər səyyar avtobusda həyata keçirilir. Səyyar xidmət avtobusumuz artıq Zəngilandadır, Ağıllı kənddədir və burada vətəndaşlarımıza şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin verilməsi və dəyişdirilməsi, məhkumluq barədə arayışların verilməsi kimi xidmətləri təqdim edir.